Amerika Birleşmiş Ştatları Cənubi Qafqazda sülhün mümkün olduğuna inanır. Bunu Amerika Birleşmiş Ştatlarının Dövlət Departamentinin mətbuat katibinin müavini Vedant Patel keçirdiği briefingdə deyib. Amerika Birleşmiş Ştatları Cənubi Qafqaz regionunda sülhsevər gələcəyə nail olmaq istəyir. Bu səbəbdən bu həftə danışıqlar prosesini asanlaşdırmaq məqsədi ilə Cənubi Qafqaz regionunda sülhün təmin edilməsi üçün çalışan Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramov və Ermənistanın Xarici İşlər Naziri Ararat Mirzoyanı qəbul etməkdən məmnunuq. Sülh prosesində Amerika Birleşmiş Ştatları Dövlət Departamentinin Qafqaz danışıqları üzrə baş müşaviri Louis Bono da fəal iştirak edir. Biz bu məsələni diqqətdə saxlamağa davam edəcəyik. Birbaşa diyalog problemlərin həlli və davamlı sülhə nail olmaq üçün açardır, deyən Vedant Patel qeyd edib ki, Azərbaycan və Ermənistan arasında aparılan danışıqların gedişatı iki ölkənin verəcəyi qərardan asılı olacaq.